Mövsimi allergiyalar hansılardır? Səbəbləri nədir? Müalicə mütləqdirmi? HB Güvən Klinikasının allergologu Dr. Nigar Təhməzova danışacaq. Məsləhət görərdim ki, öncədən bu mövsümə bir hazırlıq kimi həkimə müraciət etsin. EGI Hospital'ın Amerika ve Avropa standartlarına cevap veren Reproduktiv Təbabiyyat ve Doğuş Mərkəzində yenilik. Bu bölümde doğuşla yanaşım, yeni doğan reanimasiya bölümünde ise profesyonel hekimlerin ve xüsusi avadanlıqların hesabına vaxtından evvel doğulmuş 24 haftalık uşağların kabulü ile yanaşım, doğumda oksigensiz kalan uşağların da rehabilitasiyası hayata geçirilir. Doğumda oksigensiz kalan uşağların ilk 6 saatte diagnostikası ve düzgün müalicəsi bu körpelerin gelecekte uşaq serebral iflicinden əziyyət çekmesinin karşısını alır. 2021-ci ildə bu durumun yeganə ispat olunmuş müalicəsi körpəyə ilk 6 saatda hipotermi, soyutma müalicəsinin başlanmasıdır ki, EGI Hospitalın yeni doğan reanimasiya şöbəsi hətta bu cihazla da təmin olunub. Sağlamlığınız sağlamlığımızdır. Əlaqə nömrəsi 11-17. Hər vaxtınız xeyir olsun. Verilişimizə EGI Hospitalın Reproduktiv Təbabiyyat Mərkəzinin baş sponsorluğu ilə baxırsınız. Allergoloq Dr. Nigar Təhməzova, təhsili, 2000-2006-cı illərdə Azərbaycan Tibb Universiteti Müalicə İşi Fakültəsində təhsil alıb. 2006-2007-ci illərdə Sumqayıt şəhəri 2 saylı şəhər xəstəxanasında internatura keçib. 2017-ci ildə EGI Universiteti Tibb Fakültəsində Allergologiya və İmmunologiya bölümü üzrə ixtisas artırma kursu keçib. Artıq yaz fəslidir və bir sıra xəstəliklər bilirik ki, yaz fəslində aktivləşir və yazda aktivləşən əsas xəstəliklərdən bir qismi də məhz mövsümü allergiyalardır. Bu mövzuda danışmaq üçün verilişimizin qonağı HB Güvən Klinikasında fəaliyyət göstərən həkim allergoloq Nigar xanım Təhməzovadır. Salam Nigar xanım, yenidən sizi verilişimizdə görməmə çox şadım. Nigar xanım, mövsümü allergiyalar. Artıq yaz fəslidir, dediyimiz kimi allergik xəstəliklər baş qaldırmağa başlayır. Və ümumiyyətlə istəyərdim soruşum ki, mövsümü allergiyalar nədir? İlk öncə hər kəs salamlayıram. Mövsümü allergiyalar deyəndə biz nə başa düşürük? Ağacların, otların tozlanması bildiyimiz kimi yaz fəslində başlayır. Və bu tozlanma müxtəlif vaxtlarda olur. Məsələn, ağaclarda ən çox tozlanma olur mart-aprel aylarında. Amma yay aylarına allergiyalar təsadüf edirsə, demək bu çəmən otlarının, bəzi ambroziya kimi, bəzi başqa bir otların, ot növlərinin tozlanmasının nəticəsində yaranan allergiyadır. Bu allergiya çox agresiv gedişata malik olan allergiyanın, yəni bir növündən, yəni növünə aiddir. Çünki xəstələrin həyat fəaliyyətinə ciddi sürətdə təsir göstərir. Tozcuqlar bildiyimiz kimi qarşısını almaq mümkün deyil tozcuqların. Onlar küləklə, həm də bu mövsüm ən çox küləkli olur. Yəni, güngülvari külək olsa da, yəni bu küləklə yayılan bir tozcuqlardır. Hətta evdə oturduqda belə, qapalı məkanda olduqda belə, pəncərədən, hər hansı bir yerdən onun daxil olması çox asanlıqla olur. Ona görə də bizim pasientlara çox ciddi şəkildə həyat fəaliyyətində fəsadlar yaradır, problemlər yaradır. Mövsümü allergiyaların müxtəlif, dediyim kimi, növləri olduğu kimi müxtəlif də özünü göstərmək, bir üzə vermək kimi xüsusiyyətləri də var. Əli istəyirəm, Nigar xanım, əlamətləri haqqında danışasınız. Nə kimi əlamətlərlə bir üzə verir? Əsas əlamətlər yuxarı tənəffüs yollarında olur. Məsələn, burunda qıcıqlanma, burun axması, asqırma tutmaları, gözdə konyuktivit verir, allergik otit, yəni qulaqda qaşıntı, dildə, dodaqda qaşıntı, ən pis hallarda belə deyək, dildə, dodaqda, gözlərdə şişkinliklər, anjodem yaradır, qırtlağa keçərsə nəfəs darlığı yaranır,
Bu yuxarı tənəffüs yollarının allergiyalarına və üz nahiyəsində olan orqanların allergiyalarına daxildir. Amma aşağı tənəffüs yollarının allergiyalarında artıq daha ciddi bir şəkil alır. Onda nəfəs darlığı, təngi nəfəsliyə və belə öskürək tutmalarına və astma kimi əlamətlər biruzə əlamətlərə çevrilir və özünü bu cür astma kimi biruzə verir. Əlbəttə ki, bu birinci ilk dəfə məsələn yaşayan xəstə panikləyir, hətta panik atak belə keçirdir. Amma sonradan xəstə əgər bilirsə, bunda belə bir xüsusiyyətlər var, deməli, bu əlamətlər daha hazır olur və məsləhət görərdim ki, öncədən bu mövsümə bir hazırlıq kimi həkimə müraciət etsinlər. Gərxan, biz artıq bir ildən artıqdır ki, pandemiya dönəmində yaşayırıq və artıq bir çox insanlar COVID infeksiyasına yoluxublar. Və hal-hazırda artıq peymədləmə işləri aparılır ki, yoluxmamış insanlar bu xəstəliyə yoluxmasın. Çünki biz bilirik ki, bu xəstəlik bir sıra hallarda yüngül keçsə belə, bir sıra hallarda letal sonluqla, yəni ölümlə nəticələnə bilir. İstəyərdim sizdən soruşum ki, yəni bu COVID dönəmində allergi xəstəliklər özünü necə aparır? Yəni daha ağır mı geçir, yoxsa yəni necə aparır? Bu haqda istəyərdim danışasınız. Anladım sualınızı. İlk öncə vaksin haqqında deyim, çünki bunu özümə borc bilirəm və çox insanlar mənə sual verirlər, zənglər gəlir, biz allergik, bilirsiniz doktor, biz allergik, bizə olar, olmaz vaksin. Vaksindən olan allergik reaksiyalar çox nadir hallarda olur. Allergik şok və ya anafilaktik şok çox nadir hallarda rast gəlinib və demək olar ki, Azərbaycanda belə bir hala rast gəlinməyib vaksinasiya müddətində. Yəni, allergik insanlar rahatlıqla vaksinasiyadan keçə bilərlər. Bunu mən qeyd eləmək istəyirəm. Qeyd etmək istəyirəm. COVID keçirdən xəstələr, əlbəttə, artıq bir ildən çoxdur. Biz COVID-lə belə deyə, mübarizə aparırıq və post-COVID xəstələrim çox olur. Əlbəttə ki, allergik xəstələrim də daha ağır keçirdir, astmalı xəstələr daha ağır keçirdir. Məsələn, keçən il mövsümü allergiyası ancaq yuxarı tənəffüs yollarında olan xəstələr, yəni ancaq burun axıntısı, gözlərdə yaşarma, asqırma tutmalı olan xəstələr COVID-dən sonra bu il artıq astma kimi əlamətlərlə mənə müraciət edirlər. Deyirlər, doktor, COVID-dən sonra bir ağırlaşma oldu və mən allergiyam, belə deyək, irəliləyib. Nə kimi irəliləyiş var? Gəlin müayinə edək və onda bronxlarda ciddi sıxılmanı artıq görürük. COVID vaxtı çoxlu antibiotik, çox sayda vitamin, insanlar həkim təyinatı oldu, olmadan, istifadə edirlər. Bunlar da əlbəttə ki, immun sistemə təsir edir, dolayıla da allergik reaksiyaların artmasına səbəb olur. Aşırı vitamin qəbulu, gərəksiz aşırı vitamin qəbulu allergik reaksiyaların artmasına səbəb olur və bunlar da bütün allergiyalı xəstələr, eləcə də mövsümü allergiyası olan xəstələrə öz təsirini göstərib və belə deyək, artma, sürətli artma var. Mən bu qədərini gözləmirdim, düzündəyim. Mən mövsümü allergiyası olan xəstələrimdən narahat idim. Çünki biri var, bir orqanizm həm bir preparatın toksik və allergik təsirini aradan qaldırırsan, ondan sonra müəyyən diyetlərlə, müəyyən müalicələ davam edir və rahat bir şəkildə bu allergiyadan can qurtarır. Amma biri var, orqanizmdə COVID-dən sonra bir dəyişikliklik var və mövsüm yaxınlaşanda orqanizmin o tozcuqlara, o allergenlərə olan reaksiyasını biz artıq bilə bilmirik. Ancaq yaşadıqda görürük və düzün desəm, mövsümü allergiyası olan xəstələrimə narahat idim və narahatçılığımda əsası ortaya çıxdı. Çünki ancaq tək yuxarı tənəffüs yollarında allergiya yaşayan xəstələrim bu ildən artıq yavaş-yavaş astma əlamətləri ilə mənə müraciət etməyə başlayıblar. İngər xanım, bunu çox yaxşı vurguladı, çünki bir sıra hallarda insanlar vaksindən qorxurlar, peyvənddən qorxurlar və düşünürlər ki, vaksin vurduraram, nəsə bir problem çıxar və s. Yəni, hörmət tamaşaçılar, artıq bütün dünya, məsələn, illər öncə heç uşaqları belə peyvəndləmirdilər. Çalışırdılar, yayındırsınlar. Valideynlər, məsələn, qızılca peyvəndidir, digər peyvəndlərdir, amma artıq uzun illər belə bir hal davam eləyəndən sonra bu xəstəliklər yadınızdadır, bir il yarım bundan öncə, pandemiya dönəmindən öncə qızılca artıq demək olar ki, pandemiya şəklini alırdı. Çünki səbəbi nə idi? İllər öncə uşaqların peyvəndlənməməsi. Ona görə də qızılca xəstəliyi artmışdı. Və bu vaksini eləməyə tövsiyə edirsə, ona görə qorxmayın. Yəni, bunu elətdirmək lazımdır. Və mən tanıdığım ətrafdakı həkimlər əgər bu peyvəndi elətdirirsə, demək ki, bunun içində bir məna var ki, bu peyvəndi elətdirirlər. Və bununla yanaşı,
siz qeyd etdiyiniz kimi, yəni hələ COVID-ə tutulmamısınızsa və allergiyadan əziyyət çəkirsinizsə, artıq bəli, mütləq şəkildə peyvəndlənin. Yəni bundan qorxmayın. Doktorun dediyi kimi niyə axı? Bəli, niyə axı asmaya çevriləsiniz? İnaktiv peyvənddir. Çünki virustan sonra hansı fəsadların olacağı biz gözə ala bilmirik. Müxtəlif post-covid problemlər yaranıb və həkimlər bundan, mən görürəm bütün paylaşımlarda da ancaq həkimlər post-covid xəstəliklərlə uğraşırlar. Yəni, indi bu dəqiqə çox çətindir. Və allergik reaksiyalarda o cümlədən şiddətli şəkildə artır. Yəni, allergik reaksiyaların bu belə bir fəsad kimi ortaya çıxması məni artıq narahat edir. Ona görə inaktiv peyvəndli qorxmayın, peyvəndlənin allergik xəstələrimə üslub deyirəm. Peyvəndlənin ki, sonra COVID-ə yoluxduqdan sonra ortaya çıxacaq problemin nə dərəcədə olduğunu biz yəni, gözə ala bilmirik, bilə bilmirik. Ona görə peyvəndlənməyə çağırıram. Nigar xanım, əlamətləri haqqında məlumat verdiniz. Bəs diaqnostikasında hansısa bir xüsusi müayinə üsulları var mı, yoxsa yalnız anamnezə əsaslanırsınız? Yox, mütləq şəkildə. Birinci anamnez, deməli, ailə faktoru, hər bir şey soruşuruq, yəni sorğu-sual edirik. Amma diaqnostikasında mühüm yer alan diaqnostik metodlarımız var. Bu, spesifik allergen testlərimizdir ki, həm qanda, həm prik testləri şəklində olan dəridə aparılır. Deməli, bazı növün istəsində prik testlər qoyuruq. Onunla biz müəyyən edirik ki, hansı allergenə qarşı nə dərəcədə allergiya mövcuddur xəstədə. Spesifik deməli, IgG bizim allergen testlərimiz var, qandan aparılır. Və ümumi allergik dəyərləndirmə, qan testləri ilə ümumi allergik dəyərləndirmə də aparırıq. Əsas deməli, metodları saydım, amma yəni, bu metodların biz tutaq ki, allergeni tapdıq. Allergeni tapdıqda bizə nə əldə verir? Bunun yöntəmləri, önünün alınması, hansı istiqamətdə aparacağımız tədbirlər, bunun haqqında bir xəstəyə tövsiyələrimizi verə bilirik. Bu baxımdan çox vacibdir diaqnostikası. Yəni, hansı ağaca qarşıdır, hansı ağacın tozlanmasına qarşıdır, hansı otun, hansı yəni, bitkinin tozlanmasına qarşıdır. Bunun xəstənin də bilməsi, həkimin də bilməsi mühüm rol oynayır. Gərham, artıq allergiyadan əziyyət çəkən insanlar bilir ki, artıq bu allergik insandır və öz başına, məsələn, yaz başlayanda artıq öz başına antihistamin preparatlar qəbul edir və yaxud da ki, burun axıntısından əziyyət çəkirsə, gedib apteklərdə, əczaxanalardan xüsusi burun axıntısını azaldan preparatlar qəbul edirlər və s. Buna münasibətiniz? Əlbəttə ki, bu öz başına tək müalicəsində deyil, elə diaqnostikasında da öz başınalığa yol verilir. Mən fikir verirəm, xəstədə dərə əlamətləri də var. Məsələn, çünki bu tək tənəffüs yəni, orqanlarına təsir eləmir. Dəridə eqzemlər yaradır, dəridə səpkilər yaradır. Xəstə gedir, hər hansı bir klinikada prik test elətdirir. Yəni, dərə əlamətləri olan xəstənin prik test elətdirilməsinin yəni, cavabı çox da düzgün olmayacaq. Çünki dəridə onsuz da bir qıcıqlanma faktoru var, bir qıcıqlanma reaksiyası var. Orada alınan cavab çox nadir hallarda yəni, düzgün olur və mən onu düzgün qəbul etmirəm. O cümlədən də müalicəsində bu cür hallara rast gəlinir. Deməli, gərəksiz burun damcılarından istifadə edirlər. Gərəksiz antihistamin, yəni düzənsiz bir antihistamin qəbul edirlər. Antihistaminlərə qarşı orqanizmə tolerantlıq yaradırlar. Orqanizm bir müddətdən sonra onlara qarşı belə deyək, reaksiyasını zəiflədir. İmmun sistemə ciddi zərər vururlar. Hətta bəziləri allergik reaksiyanın olmadığını bilib, qrip kimi dəyərləndirib, heç qripdə antibiotik də istifadə olunmur, qrip kimi dəyərləndirir, üstəri antibiotik də istifadə edir. Yəni, daha da ağırlaşdırır vəziyyətini. Bu hallardan əlbəttə çəkinməyimiz çox yaxşı olur. Ona görə deyirəm ki, diaqnostikasında biz, belə deyək, diaqnostikasına çox önəm veririk ki, xəstələr gəlsinlər, problemlərin adını bilsinlər ən azından. Sonra heç olmasa bir antihistamin qəbul eləsin və yaxud bu xəstəliyi yüngülləşdirəcək, əlamətləri yüngülləşdirəcək bir göz damcısı, bir burun damcısı istifadə eləsin. Yəni, kör-köranə antibiotikləri üst tutmasınlar. Və antihistamin preparatların qəbulu öz başına. Yəni, istənilən antihistamin preparatı qəbul edə bilərmi istənilən allergik xəstə? Xeyr, hər bir antihistamin, hər bir preparatın ümumiyyətlə özünün təyinatı vardır. Elə təyinatlar, elə deməli, əlamətlər vardır ki, onu, məsələn, anjodem əlamətləri ilə olan, səpki əlamətləri ilə olan və ya bunun axıntısı ilə olan
xəstələrdə müxtəlif antihistaminlərdən istifadə edirik. Bunlar gərəkli, gərəksiz istifadə edilir və düzənsiz istifadə edilir. Məsələn, birini alır, kömək eləmir, öbürsünü alır, heç bir qrafik yoxdur, bir şey yoxdur. Yəni, öz başına istifadə etdiyində bizə, mənim yanıma gələndə artıq hər bir şeydən istifadə etmiş və heç bir nəticə əldə olunmamış kimi gəlir. Ondan sonra onu düzənə salmaq da, müalicəsini düzənə salmaq da çətinləşdirir bizi. Çətinliyə yəni, sürükləyir. Ona görə də yəni, ilk əlamətlər gördü, şübhələndiyiniz halda, yəni, qrip əlamətləri əlbəttə ki, başqa bir yöndə olur, başqa cür olur. Şübhələndiyiniz anda yəni, həkimin müraciət etməsi daha məsləhətdir. Nigar xanım, çox yaxşı vurguladınız düzənsiz preparatların düzənsiz istifadəsi və heç bir nəticənin əldə olunmaması. Bəzən isə pasiyentdə allergik reaksiyalar olur, amma pasiyent buna əhəmiyyət vermir. Baxın, müalicə olunmamış, tutaq ki, burun axıntısı və yaxud da göz axıntısı ilə şikayət edən pasiyentlərdə gələcəkdə nə kimi ağır fəsadlar yarana bilər? Belə deyək, allergik reaksiyaların özü də, məsələn, burun selikli qişasında özü də allergik iltihab bir proses yaradır. Yəni, tək göz, deməli, yuxarı tənəffüs yollarında tək əlamətlər olanda xəstə çox narahat, belə deyək, narahat olur, amma bunu çox əhəmiyyət vermir. O vaxta qədər ki, proses keçir aşağı tənəffüs yollarına. Tək-tək öskürəklər başlayır, tək-tək öskürək davamlı öskürəyə çevrilir, davamlı öskürək təngi nəfəsliyə gətirib çıxardır, nəfəs darılan və təngi nəfəsliyə gətirib çıxardır. Və xəstədə astma ilə nəticələnir. Deməli, ailədə gedişat necədirsə, yüksək faiz xəstələrdə də, yəni uşaqlarda valideynlərin gedişatı təkrar olunur. Məsələn, ya valideynin, ya nənə, baba və birinci dərəcəli qohumlar, onların xəstəliyinin gedişatı uşaqlarda təkrar olunması hallarını çox biz görürük. Yəni, və bu statistikada da bu cürdür. Əgər ailədə mövsümü allergiyalar tək yuxarı tənəffüs yollarındadırsa, müalicə və bizdə immunoterapiya deyilən bir müalicə metodumuz da var ki, bu allergiya, həmin allergeni tapıb kiçik dozlarla orqanizmi yeridirik. Və orqanizmi yeritdikdə o allergenə qarşı xəstədə tolerantlıq yaranır və bu allergenə belə deyə öyrəşmə yaranır. Ona görə də bu əlamətlər tezliklə 3-4 il ərzində geriləyir və tam itmə ehtimalı da vardır. Amma heç bir müalicə almadan və ya düzənsiz müalicə alıb heç bir nəticə əldə etmədən yuxarı tənəffüs yollarına, aşağı tənəffüs yollarına keçməsi mümkündür və astmaya gətirib çıxardır. Ona görə həkim məsləhəti ilə müalicəsi daha məqsədə uyğundur və əgər sizdə ailədə, anamnezdə astma varsa, onda heç ləngitmədən uşaqları allergoloq yanına, uşaqlar və yeniyetmələr fərq etməz. Allergoloq məsləhəti ilə müalicəsinə başlamağınız daha məqsədə uyğundur. İngər xanım, ümumiyyətlə, biz hamımız bilirik ki, hər hansı bir xəstəliyin profilaktikasına aparmaq, onun müalicəsini aparmaqdan daha asan və daha məqsədə uyğundur. Profilaktik tədbir olaraq tamaşaçılara, allergiyadan əziyyət çəkən insanlara nə kimi tövsiyələr verərsiniz? Tozlanmadan, yəni mövsümü allergiyalarda deyə bilirik ki, başlıca faktor tozlanmadır. Yəni bu tozcuqlar əsasən səhər, tozlanma əsasən səhər saatlarında olur. 10-11 saatlarında küçəyə çıxmaması, məcburiyyət halında küçəyə çıxarlarsa, kip maskalardan istifadə olunması, ətrafı geniş eynəklərdən istifadə olunması məsləhət görülür. Bu saatlarda evlərin, otaqların havalandırılmasını havalandırma ən yaxşı olardı ki, axşam saatlarında olunsun. Və eləcə də maşında bir hər hansı bir səyahətdə və ya maşında bir qısa müddətli belə mindikdə pəncərələr, şüşələr tam bağlı olmalıdır. Kondisionerdən istifadə olunmalıdır. Kondisionerin filtrli tez-tez dəyişilməlidir. Çünki filtrdən də tozcuqlar içəri daxil olur. Bu, ciddi sürətdə qarşısını alır. Yəni, bu cür saçlar yığılmış formada olunmalıdır. Məsələn, məcbur da indi insan bütün günü evdə otura bilməz ki, tozlanma vaxtında istər-istəməz küçəyə çıxır. Və evə qayıtdıqda saçların tam duş alıb, paltarların dəyişilməsi və saçların yuyulması məsləhət görülür ki, tozcuqlar orada qalmasın, evdə olduqda da allergik reaksiyalara səbəb olmasın, allergen rolunu oynamasın. Bu cür.
O ev toz allergiyalarına daxildir, yəni bu tədbirlər. Yataq dəstinin tamamilə sintipon dəyişilməsi, sintetik olması, yun, tük yataq dəstlərindən istifadə olunmaması, hər bir şeyin, yorğan, döşək. Xeyr, mövsüm allergiyalara çox aid deyil. Yəni, ev tozu allergiyalarında biz bunu çox tövsiyə edirik. Qat-qat pərdələrin istifadə olunmasın, tək qatlı sintetik pərdələr istifadə olunsun. Deməli, bunlar ayda bir dəfə pərdələr yolunur və ya jalüzdürsə üstü nəm təmizləmə aparılır. Çarpayı altı boş olur, bazasız olur. Evdə, otaqda xalı, xalça olunur. Gündə bir dəfə yaş təmizləmə aparılır. Bu, ev tozu allergiyalarının, ev tozu gənəsinin ifrazatına qarşı olan allergiyalardır. Bəli, bu yöntəmlər istifadə olunur. Çox sağ olun, Nigar xanım. Çox təşəkkür edirəm sizə. Həqiqətən də çox önəmli tövsiyələr verdi. Çünki, yenə deyirəm, yazdı, artıq insanlarda bu allergik reaksiyalar baş qaldırmağa başlayacaq və hətta deyərdik ki, artıq başlayıb. Çünki artıq mart ayıdır, bəli. Minnətdaram sizə. Hörmətli tamaşaçılar, bugün biz mövsümi allergiyalardan danışdıq və verilişimizin qonağı HB Güvən Klinikasında fəaliyyət göstərən, uzun illik təcrübəyə malik olan, Türkiyədə dəfələrlə təhsilinə bağlı getmiş bir həkim qonağımız var idi. Həkim allergoloq Nigar xanım Təhməzova. Hər həftənin 1-ci, 3-cü, 4-cü günləri saat 12-də bizə baxmağı unutmayın. Öncə səhətimiz. Ege Hospital'ın Amerika ve Avropa standartlarına cevap veren Reproduktiv Təbabət ve Doğuş Merkezinde yenilik. Bu bölümde doğuşla yanaşım, yeni doğan reanimasiya bölümünde ise profesyonel hekimlerin ve xüsusi avadanlıkların hesabına vaxtından evvel doğulmuş 24 haftalık uşağların kabulü ile yanaşım, doğumda oksigensiz kalan uşağların da rehabilitasiyası hayata geçirilir. Doğumda oksigensiz kalan uşağların ilk 6 saatte diagnostikası ve düzgün müalicəsi bu körpelerin gelecekte uşaq serebral iflicinden əziyyət çekmesinin karşısını alır. 2021-ci ildə bu durumun yeganə ispat olunmuş müalicəsi körpəyə ilk 6 saatda hipotermi, soyutma müalicəsinin başlanmasıdır ki, Ege Hospitalın yeni doğan reanimasiya şöbəsi hətta bu cihazla da təmin olunub. Sağlamlığınız sağlamlığımızdır. Əlaqə nömrəsi 11-17.